Xalqaro emgek teşkilatı Şərq Türkistan'daki mecburi emgek meselesini müzakere kıldı. Amerika, İngiliya qatarlıq dövlətlər və kişilik hüquq təşkilatları Xalqara Əmgək Təşkilatını təkşürüş qrupsı qurub, Xitayın Şərq Türkistandakı məcburi əmgək qılmışını təkşürüşünü, Beycanın çəklimsiz təkşürüş ilib verişki yol qoyuşunu tələb qılğan. Xəbər qılınışcə, məzgur orqan pəyşəmbə günü yığın içib, təkşürüş qrupsı quruş qurmaslıq məsələsini müzakirə qılıb ikən. İgilinişcə, Xalqara Əmgək Təşkilatının bir komiteti bu yıl ikinci ayda Xitayın Şərq Türkistandakı əmgək məşğulatını kəmsiz xarakterlik deyə bikitgəndən kən, 2 iyun günü onun xalqara emgek ölçemlerine emel kılış meselesini müzakir kılgan. Kazakistan'da asasi kanunu tüzüş kirgüzüş referandumunun neticesi ilan kılındı. Kazakistan'da hazırki asasi kanunun 3'ten 1'ki tüzüş kirgüzüşünü planlayan yeni asasi kanun lahiyesini umumi xalq arasında avaz koyuşta dəstləbki nəticə qarğandı 77% kişi kollab avaz bergen. Yeni kanunga asasen Kazakistan prezidenti Asasi Kanun Kengişi, Ali Sot, Merkezi Saylam Komiteti, Şundaklı Sotçılar, Kanun İcraçıları, Dövlət Bexatarlı Kısımları ve Hərbi Xadımlar Vəzif Öteş Muddit işçide partiye əzası bulanmaydı. Prezidentin yakın tukallarının yukarı derecelik orunlarda hizmet kılışı ve hükümet iqtidarçılıkıdaki şirketlerinin başkuruş çekilinidi. Yeni bir tərəbdən, Kurguç Prezident Nursultan Nazarbayev'nin asasi kanunduk orunu bikar kılınıdı. Makedoniya Rusiyanın hava boşluğunu işiltiş təlifini rədd qıldı. Şimali Makedoniya Taşqı İşlər Ministerliyi Rusiyanın Sikopçidiki baş elçixanasının Sibiriyanın paytaxtı Belqrad qovşudğan aeroplanının Makedoniyanın hava boşluğundan faydalanış təlifini rədd qılğanlığını xəbər qıldı. Rayondakı dövlətlərdə elan qılğan xəbərlərə qarğanda Rusiya Taşqı İşlər Ministri Sergey Lavrovun Sibiriyaya qılğan ziyarətinin Şimali Makedoniya, Qaratağ və Bulqariyanın Rusiya aeroplanının ötüşü yol qoymğanlığı səbəblik bekar qılınğanlığı bildirildi. Xitay bilen Kanada otursidiki ciddiçilik. Xitay uruş ayrıplarlarının BDT'nin embargolarını icra kılış üçün Şimali Koreya'nın hava boşluğu yakıncaydı hərkət kılıvatkan Kanada razvedka ayrıplarının yakınlışı işki dövlət arası sürkülüş peyda kıldı. Kanada kurallı kısımının bayanatçısı Danley Butler, Xitay uruş ayrıplarları bu hərkət arkalı xalqara hava bexatarlı qaydısı xilaplık kıldı dedi. Şanghayda Xitay virusu yeniden endiş peyda kıldı. Xitayning paytaxti Beijingda Xitay virusining Omikron varianti keltirib chiqargan yuqum sababidan yo'l qo'yilgan cheklamalar shaharning ko'p qism joylarida bekor qilindi. 2-chi oydagi karantindan keyin 6-chi oyning 1-chi kuni normallashishga boshlagan davlatning eng cho'ng shahri Shanghayda bo'lsa, cheklamalar qaytadan o'tirg'i chiqishga boshlandi. Angliya bosh ministri haqida ishonchsizlik bilan tashlishi o'tkazildi. Angliya bosh ministri Boris Johnson haqida özü başçılık kılgan Konservatiflar Partisi'nin parlament grupısı da şensizlik bilet taşınışı ötküzüldü. Boris Johnson'un Xitay virus çekilimleri devamlışı vatkan bir şaraitte bilet taşlaştığın burun Johnson yipik yığındı partisinin parlament azalarına hitap kıldı. Boris Johnson'un şenç avazı erişkenliki ve vazifesini devamlaştırdığı ilan kılındı.